Əzizlərim, good evening əzizlərim, gecəniz xeyir əzizlərim. Gecə də saat 1-ə 12-13 dəqiqə qalıb. Mən videonu çəkəndə. Deyəcəksiniz, gecə-gecə Rəhimiyə nə oldu, video çəkdim. Çox maraqlı, yəni, mən bilirdim bunu, amma bir daha mən buna əmin oldum ki, kimdə nə yoxdur, ondan danışır. Tərbiyədən, əxlaqı olmayan tərbiyədən, əxlaqdan danışır. Deməli, Ləman xanımın videosunu paylaşmışam. Mən Ləman xanımı izləmirəm. Boynuma da alıram, ağzı söyüşdə olduğu üçün izləmirdim. Amma gözəl göçəkdə xanımdır, indi hər gözəlin bir eybi olur. Və ara sıra mənim lentimə çıxır onun videoları, daha doğrusu onun Ləman xanımın canlılarının skrini mi deyək, haradasa nəsə paylaşıb, onu mu paylaşıblar və görürəm ki, Ləman xanım bir çox şeyləri düz deyil. Burada Ləman 41-41-dən gedir, səhifəsini, dəqiq səhifəsini bilmirəm, çox səhifələrini deyəsəm bloklayıblar. Tapa biləcəyim səhifələri taq edəcəm, tapa bilmədiyimi siz taq edərsiniz, Ləman xanıma da göndərə bilərsiniz, Ləman xanıma salamlar. Bir dənə ağzı söyüşdüdür. Yenə də deyirəm, bir ona görə izləmirdim. Ortada ara sıra çıxır qabam. Nəsə bu günləri çox çıxdı qaba qarşıma və TikTokun da alqoritmi elədi ki, nəyə çox baxırsan, o çıxır. Və gördüm ki, Ləman xanımın xoşuma gələn videoları oldu. Sözün düzünü deyir. Ağzı söyüşlü olsa da hər gözəlin bir eybi var. O da belədir, neydi? Allah hərəni bir cür yaradı. Söhbət ondan getmir. Xoşum gələn videoları endirdim, düklər demişkən, yüklədim telefonumu və TikTok yox, TikTokda da hətta repost elədiyim var. Amma bu səhifədə mən o ya o bir iki səhifəmdə, hansı səhifəmdə isə xoşum gələn səhifələri repost eləmişəm. Yüklədim telefonuma və digər başqa bir sosial media əkauntuma yüklədim. Aradakı 3000-dən çox izləyicim var. Özəl səhifəm idi, indi eləmişəm biznes əkaunt. 5.4, yəni hələ mən özəl səhifədən biznesə keçəndən sonra az bir zamanda. Hələ çox adamı dostluğumu qəbul eləmirəm, neçə mində dostluğu zapros göndərəm. Söhbət ondan deyil, artı-artıda gedir, deyəsən 5-10-4 nəsə izləyici təyər var, kənardan izləyən var, nə isə. Və Ləman xanımın, bir daha Ləman xanımın salamlar göndərə də bilərsiniz. Xoşuma gələn bir neçə videosunu yükləmişəm. Biri mənə yazıb, hayf bir kişi. Atıb blok, o nə yaxşıdır, onun valla əxlaqını, tərbiyəsini bilmir, amma məsləbadın hambalını oxuşur, nə olub ki, nə hayıb, insandır da paylaşmışam, indi insandır. Nə, özdə yazmışam ki, paylaşmanın üstündən bu xanımın ağzı söhüşdə olduğuna görə, ya söhüş söhüdüyünü görə izləmirdim, ara sıra videolar qabağıma çıxır, nə deyirsə, düzdür, nəsə belə bir sözlər də yazmış, nə hayıb. Onun bunu, nə bilim, aradansa skrin eləyəm, sən nə paylaşmışam, hoşun gəlmir, başına dönür. İzləmə məni, xoşum gəlmir, at məni bloka, nə hayf, hayf nədir, üzvə məstibadın hambalıqışı, nəyəsə, söhbət ondan getmir, o getdi, bloka atdı, əcəb elədi, mən həmiş edirəm, xoşu gəlməyəm, məni bloka atsın, səhifə mənim, paylaşım mənim, istərəm Ləmanı paylaşaram, istərəm özümü paylaşaram, hiç dəxli var. Və bir xanım, bir qadın, məndən də yaşlıdır, yəni belə deyək də, bir 15 yaş minimum məndən yaşlıdır, 15 yaş minimum. Yazıb tərbiyəsizdir. Düzdür, mən dostluqdan desə, mən çıxartmıb yazmışam ki, şəriyada tanıdığım şəxsdir. Yazmışam ki, ağzı söhüşdə olsa da nə deyirsə düz deyir, reallıqdan danışır. Yəni, səhifim açıqdır, gerib baxa bilər səhiflər. Yəni, mən yalan demirəm. Və maraqlısı nədir? Ləmana tərbiyəsiz deyən qadın. Elə bir sosiyyətə deyək. Düzdür, ağzı söhüşdüdür. Mən tanıyanı o qadın düzdür, ağzından söhüş işitməmişim. Yəni, elə bir ortamda olmuşum ki, söhüş yeri deyil. Amma inanın, ağzını açsa, ağzı söhüşdü olmanı bilinir, özü də ağzı söhüşdüdür. Amma sadəcə biz elə ortamda bir-birimizdən ünsiyyatda olmuşuq ki, orada söhüş söhmək olmazdı. Valla söhüşdü, söhər, Ləmanı keçər də o yanada. Hələ onu bir yana qoyam. Ləmana tərbiyəsiz deyən xanım, indi nə və nəticə o sahib olub, əxlaqlı, tərbiyəli. Ha, mən heç nə demirəm, biz də baxmıram, özləri bilər, kim kimlə gəzər. Evli kişinin sevgilisi olub, evli kişi bununla uzun müddət sevgili deyəndə hətta ikinci arvadı kimi saxlayıb. Daha sonra təzə ay çıxıb bunu köhnə ay ulduz kimi doğrayıb, təzə ayı tutub, ölənəcəndə onun nə olub, kişi ölübü,
kişi sağ qalsaydı 80 neçə yaşı var idi. Neysə. Köhnə ikisi də eyni ortamda olmaq məcburiyyətində olublar, iş şəraitində, iş ortamında. Yeri gələndə ikinci ona heç vaxt heç nə deməyib, sövgülülərdən danışıb. Bu az qalıb yıxıb sürsün, deyirlər başı, mən görməmişəm o söhbətləri. Saç davasına can çıxıblar, söhüşün biri bir qəpikdən, saç davasından. Düzdür, kişi çörəyinə girməyib, onu da saxlayıb. Saxlayıb yox, yəni o iş ortamında saxlayıb, amma bunu da ikinci qadını kimi saxlayıb. Qanlı davı olur. Kim kimə tərbiyəsiz deyil, kim kimə əxlaqdan danışır. Ağzı söhüşlü ləman tərbiyəsizdir, ya o. Keçmişinizi unutmayaq da, əxlaqdan daşıq. Məsəl üçün, bəzən olur, çıxır insan televiziya kanallarına, əxlaqdan daşıq. Bir baxıram ki, axı, mən səni tanıyıram, mən sənin əxlaqını bilirəm. İndi yaşda, o şəxs dardısa, dediyim, təbii, məndən 10-15 yaş böyükdür. Axı, mən sənin keçmişini bilirəm. Öz dilindən eşitdiyim keçmişini bilirəm. Evli kişinə gəzirsən, necə bilirsən ki, kişi evdə olanda, sənin yanında olanda arvadına zəng vurub acıq verən sən idin. İndi durmuşsan, televiziya kanallarına əxlaqdan danışırsan. Sadəcə ilhamlandım o sözdən ki, bir ağzı söhüşdə olmağına görə yazır tərbiyəsizdir. Amma axı mən yazmışam ora ağzı söhüşdə, qız izləmir də ağzı söhüşdə olduğuna görə. Amma nə deyir, düz deyir, ləman xanım, buradan sizi salamlar. Yeganə olaraq deyirəm də, mənfi olaraq bir dənə söhüş söyməyinizi çox xoşlamıram. O da sizin seçiminizdir, sizin tərzinizdir. Mən söhüş söyməyi sevmirəm, söhüş söyəndə də rusca söyləyəm, primat. Yəni, söhüş söyməyi sevmirəmdir, amma söhüş söyə baxdım olur. Yəni belə, nəyə demək istəyirdim? Ləmandan gəldim, ara çıxdım. Kimdə nə yoxdur, ondan danışır. Tərbiyəsi olmayan, əxlaqı olmayan tərbiyədən, əxlaqdan danışır və başqalarını tərbiyəsizlikdə günahlandırır. Öncə başqalarını, ləmana və yaxud digərini tərbiyəsizlikdə günahlandırmadan öncə bir dönün arxanıza baxın, illər öncəki həyatınıza baxın. Görün, tərbiyəsiz ləman və ləman kimlərdir və yaxud sizlərsiz və o zamandakı sosial media yox idi, o sosial medianı pisləyirsiniz, TikTok. TikTok obursunu, bobursunu yox idi. İnternetsiz həyat dövründə olan hadisələr idi. Birində internetsiz TV kanallarının çıxanda da internet təzə-təzə çıxan vaxtlar idi. Onda da yəni internet olmayan yerdən internet demək olardı. Kimlərəsə tərbiyəsiz yazanda bir keçmişinizə baxın. Kimlərəsə çıxıb əxlaqsızlıqda günahlandırıb suçlayanda özü-özü əxlaq ikonası, tərbiyə ikonası göstərəndə bir baxın illər öncə siz necə olmuşsunuz? Doğuluşdan hər zaman tərbiyəli, əxlaqlı olmuşsunuz və yaşlandıqdan sonra. Yəni, özünüzdə o mənfi cəhətlər olduğu halda başqasına tərbiyəsiz demək nə dərəcədə düzdür və yaxud televiziya kanallarına çıxıb cavanlara əxlaq dərsi vermək nə dərəcədə düzdür. Sizləri sevirəm. Yəqin ki, mənim fikrimi anladınız. Yəni, mən canlı heyterlardan danışıram. Burada yox. O cəmaatın burada da üzünü, gözünü, boynu, buxununu, nə bilim, plastik normalarını, plastik əməliyyatlarını, dodağını, burnunu, orasını, burasını tənqid edənlər var, tənqid. İnanın, ya özləri düzəl, normal insan deyirlər, ya da onlara icazə versələr, ora buralarını düzəltmək nədir, avtostopa çıxıb, nəyisə, başa düşdünüz. Sizləri sevirəm, Ləman xanım, sizə bir daha salamlarım.